Yani Fransa ile hərbi anlaşma Strasburg'da Avropa Parlamentinde çıkışı zamanı Rusiyanın adını çekmeden Rusya işaret ederek demesi ki mən devirmek istiyordu Rusya Avropadan təhlükəsiz təminat istəməsi, Avropalı müşahidəçiləri Azərbaycan-Ermənistan sərhədində yerləşdirilməsi. Yeri gəlmişkən, Rusiyanın iddiası belədir ki, yəni o müşahidəçilər sərhədli deyil, Rusiyanın Ermənistandakı hərbi bazasını müşahidə edir və oradan kəşfiyyat məlumatları toplayırlar. İddia bundan ibarət. Bu da qıcıqlandırır Rusiya. Ya Paşinyan bütün addımları Rusiyanı qıcıqlandırır. İndi son damla deyirik Fransa, Allah bilir indi bundan sonra hansı addımlar atacaq Paşinyan. Amma Paşinyana çox çətin olacaq. Çünki Ermənistan Rusiyanın Cənubi Qafqazdakı son forpostudur. İki forpostu var idi. Birini artıq itirdi Rusiya. İki forpost. Bir Dağlıq Qarabağ separatçılarıydı. Ümumiyyətlə separatizm idi 100 illər boyu. Bir də erməni, birini itirdi artıq Rusiya. Ən sadiq müttəfiqini itirdi Qarabağ separatçılarını. Biz buna son qoyduq. İndi ikincisini də itirsə, faktiki Rusiya Cənubi Qafqazdan çıxmalı olacaq. Amma Paşinyan bunu necə edəcək? Bu çox ciddi sual. Misal üçün, Fransa ilə indi bu yaxınlaşır, nə bilim, silah sursat alır. Bu qıcıqlandırır Rusiyanı. Sabah Rusiya Ermənistana verdiği ucuz qazı bahalaşdırsa və yaxud tamam kəssə, Ermənistan nə edəcək? Fransa Rusiyaya qaz mı, Ermənistana qaz mı verəcək? Boru xətti də yoxdur. Bu bir. Məsələn, bir müddət öncə Rusiya cəzalandırdı Ermənistanı. Sərhəddə yuxarı Lars sərhəd məntəqəsində Ermənistan konyaklarının Rusiya bazarına girişinə bir müddət qadağa qoydu. Dedilər ticari məsələlərdir, amma burada da siyasi kontekst hiss olunurdu ki, Rusiya Gürcüstanla müharibə zaman olduğu kimi o zaman da Gürcü çaxırına qadağa qoymuşdu Rusiya. Bu dəfə də erməni konyakına qadağa qoydu. Yəni bu konyak ancaq Rusiya bazarında satıla bilər. Fransa bazarında bu satıla bilərmi? Yox. İmkan verməzdir. Amerika bazarına gedərmi? Yox. Yəni Ermənistan Rusiyadan çox böyük asılılığı var. Rusiya yəni hərbi baza. Hərbi bazanı bəlkə də Paşinyan çıxarmaq istəyər. Amma bunların iki dövlət arasında 2000 səhv eləmirəm 44-cü ilə qədər anlaşma var ki, hələ qalacaq orada. Yəni bütün bu məsələlər də var. Yəni, asanlıqla qopa bilməyəcək Paşinyan Rusiyadan. Fransa uzaqdadır, Amerika uzaqdadır. Gəlib Paşinyanı necə xilas edə bilər? Amma Paşinyan artıq həqiqətən körpüləri yandırıb. Körpüləri yandırır ya Strasburg'da çıxışı da ya faktiki o deməkdir ki mən Rusiyadan uzaqlaşıram, məni qoruyun. Avropa məni amma Avropa necə qorusun Ermənistanı Paşinyanı? Avropa İttifaqının hərbi strukturu yoxdur. Bu bir. İkincisi də NATO ümid edirsə Ermənistanı ömür billah NATO üzv eləməzlər. Üzv eləsəydilər elə birinci Gürcüstanla Ukrayna nə edərdilər? Daha yaxındır NATO. Onları üzv eləmirlər. Yəni Rusiyadan qopur. Başa düşdü. Amma alternativ onu cavab xilas edəcək mi? Bu çox ciddi sual. Amma bütün hallarda Paşinyan bu etdikləri onu da açıq deməliyəm ki, çəkinmədən. Azərbaycanın da xeyrinədir. O baxımdan ki, nə qədər çox Ermənistan Rusiyadan asılılığını azaltsa, bu Cənubi Qafqazın xeyrinədir ki, Rusiyanın təsir imkanları bölgəyə azalır. Çünki 200 ildir məhz təxribatlar, xaoslar, separatizm dolayısıyla Rusiyada bölgədə varlığını qoruyur. Əgər Paşinyan Rusiyadan qopmaq istəyirsə, bu bizim də xeyrimizədir.